Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayonu Zabrat Məhəmmədi yolunda Zabrat dairəsinə yaxın məsafədə yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa video sonra da baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 1,8 sot torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. Kanal və kombi xətləri çəkilib. Sənəd torpağın çıxarışı da evdə çıxarış almaq mümkündür. Hal-hazırda evdə tamamlama işləri gedir. Hazır şəkildə təhvil veriləcək. Bu evin yanında əlavə bir evdə var. İki qohum ailə üçün uyğundur. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanır. Sağ tərəfdə bir otaq. Dəhlizdən solda mətbəx yerləşir. Pəncərə səhifə baxır. Dəhlizdən sağda ikinci bir yataq otağı və dəhlizin sonunda qonaq otağı yerləşir. Dəhlizin sonunda solda isə hamam və sanitar qovşaq ikisi birlikdə. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayonu Zabrat Məhəmmədi yolunda Zabrat dairəsinə yaxın məsafədə 1,8 sot torpaq sahəsində 3 otaq həyət evi satılır. 7 daş kürsüdür və cüt daşdır. Kommunal xətləri var daimidir. Sənəd torpağın çıxarışıdır və də çıxarış almaq mümkündür. Ətraf tam yaşayışdır. Evin yanında eyni proyektdə bir evdə var. 2 ailə üçün uyğundur. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.